Ermənilərin Zəngilan rayonu istiqamətində apardıqları axtarışlar zamanı bu ölkənin daha 14 hərbi qulluqçusunun meydi tapılıb. İtkin erməni əsgərlərinin axtarışları bugün Hadrut, Cəbrayıl, Qubadlı və Zəngilan rayonları istiqamətlərində davam etdiriləcək. Xüsusən, Hadrutda iki axtarış qrupu fəaliyyət göstərəcək. Qruplardan biri meyitləri, digəri isə gizlənən erməniləri axtaracaqlar. Bununla da Qarabağda meyitləri aşkarlanan ermənilərin sayı 1211 nəfərə çatıb. Ermənistanın Səhiyyə Nazirliyinin son məlumatına görə isə müharibədə həlak olmuş 3300-dən çox erməni hərbiçisinin meyidi ekspertizadan keçirilib. Daha əvvəl Cəbrayılda aparılan axtarışlar zamanı daha 3 erməni hərbiçisinin meyidi tapılmışdı.